Am dostlar, bu gün sizinlə mən Könül Məmmədova yenə 6-cı sinifin təbiət dərsliyində 8-ci bölmənin xülasəsi ilə tanış olacağıq və sonra ümümləştirici tapşırıqlara baxacağıq. E, Xülasəyə tanış olmamışdan öncə sizə bir rəsm göstərmək istəyirdim. Aha, indi keçək bölməmizin xülasəsinə. Bu xülasədən öncə həmin dediyim şəkli sizə göstərmək istəyirəm. O pərmanialərdən, pərmaniaları düzəltmək üçün. Aha. Bax, belə bir hissələr, biz bu hissələri əldə etdik və həmin o pərmaniyanı düzəltdik. Səhifə 16-ya baxırıq bölməmizin xülasəsi üçün. Deməli, Xülasədə deyilir, ə, ümumi bölmə haqqında ə, ə, əsas anlayışımız elektrik cərəyanıdır. Elektrik cərəyanının nə olduğunu açıqlaması aşağıda göstərilir. Biz dedik ki, elektrik cərəyanı nədir? Ə, mənfi yüklü elektronların nizamlı hərəkətidir. Elektrik cərəyanı ilə nə ölçülür? Ampermetr adlanan cihazla ölçülür. Ölçü vahidi amperdir. Ə, yaranma səbəbi dedik ki, elektrikcilərin nizamlı hərəkətidir və bu nizamlı hərəkət harda baş verir? Naqillərdə. Yəni necə ki suyun hərəkət üçün bir şlanqa, bir boruya ehtiyacımız var. Naqillər də bizim elektronlarımızın hərəkəti üçün ə, lazım olan bir yoldur. Ə, hərəkət nədən asıldır? Ə, elektronların nizamlı hərəkəti, yəni cərayan nədən asıldır desək, maddənin keçiriciliyi ilə, çünki elə bildiyiniz kimi keçən dərslərimizdə öyrənmişdik. keçiriciliq, elektrik cərayanın keçirən maddələri var, hansı ki biz onlara keçirici və ya naqil deyirik. elektrik cərayanı keçirməyən maddələr var, biz onlara dielektrik de deyirik. bundan başqa cərayanın cərayanın asıdır batareyanın gərginliyi ilə Yəni batareyan gərginliyi ə, daha çox olsa, daha çox cərəyan ötürür. Gərginlik də voltmetr adlanan cihazla ölçülür. Ölçü vahidi isə voltdur. Ə, həmçinin aslı dövrənin qapalı və tam olmasından, yəni ə, lazım olan avadanlıqları tapıb düzəldə bilərik, amma düzgün qoş, qoşmağımız və naqildə arada kəsinti olmaması vacibdir. Dövrəni neçə cür qura bilərik? Ardıcıl və paralel olmaqla iki cür qura bilərik. Ardıcıl dövrdə yadınızdadırsa, lampalar ard-ardınca düzülürdü və birində problem olduysa, cərayan ötürülməsində ə, dayanma baş verirdi. Amma paraleldə bir-birinə aidiyyəti olmadan ə, bir neçə paralel şəkildə lampaları yandırıb söndürə bilərik və cərayan ötürüləsində heç bir problem baş vermir. Ə, maddənin keçiriciliyi deyəndə, onu da bayaq dedik ki, keçirici və dielektriklər ola bilər baxırıq ümümləştirici tapşırıqlarımıza. Ümümləştirici tapşırıqlarından birinci sual. Elektrik cərəyanı ilə əlaqədar hansı fikir yanlışdır? Elektrik cərəyanının vahidi ampermetrdir. Yox, daqso amperdir. Düzdür. Ölçən cihaz ampermetrdir, ölçü vahidi amperdir. Elektrik cərəyanının yüklü zərrəciklərinin nizamlı hərəkətinin nəticəsidir. Bu da doğru bir ifadədir və biz bunu ilk dərsimizdən deyirik ki, yüklü zərrəciklər nizamlı hərəkət etməlidir. AC cərəyanı ölçən cihaz voltmetrdir. Xeyr, elektrik cərəyanını e, deyil də e, gərginliyini ölçən cihaz voltmetrdir və ölçü vahidi voltdur. AC cərəyanı canlar üçün təhlükəli ola bilər, bəli, təhlükəli ola bilər. AC cərəyanı ilə əlaqədar hansı fikir doğrudur? Bu dəfə bizdən doğru fikir istəyir. Bütün maddələr elektrik cərəyanını keçirir. Xeyr, elektrik cərəyanı keçirməyən maddələr də var, hansı ki, biz onlara e dielektrik de dedik. E elektrik cərəyanının vahidi voltdur. Bu da yanlışdır. Amperdir. Naqillərdə elektrik cərəyanı elektron adlı müsbət yüklü. Aha, bu ifadə yanlışdır, çünki mənfi yüklü zərciklərin hərəkəti nəticəsində yaranır. Elektronlar enerjini batareyanın elektrik avadanlıqlarına ötürür. Bu da doğru ifadədir. Deməli bizdən doğru ifadəni soruşdu. Devand 3-cü sual. Hansı cədvəldə doğru olan? Data su aşağıdakı cədvəldə doğru olan bəndi seçin. Keçirici olaraq metal və metallik maddələrin hamısı keçicidir. Qızıl keçicidir. Dielektrik olaraq taxta vəblər birinci bəndimiz düzgündür. 2-ci keçici olaraq b-bəndində polad, dielektrik kimi mis göstərilib. Misin dielektrik kimi verilməsi yanlışdır. C bəndində keçirici kimi şüsha göstərilib, yanlışdır. Dielektrik kimi göstərilib, bu da yanlışdır. D bəndində rezin, ee dielektrikdir, amma keçirici kimi qeyd olunub. Plastik də dielektrikdir, yerindəcə düzgün qeyd olunub. Ən bir doğru cavabımız oldu, o da A bəndidir. 4-cü sualımız: Elektrik dövrəsi və dövrə elementləri ilə əlaqəli fikirlərdən hansı yanlışdır? Batareyanın yüklü zərəciklərə verdiyi enerji batareyanın gərginliyi ilə əlaqəlidir. E, bu ifadə doğrudur çünki batareyanın gərginliyinə qədər çox olsa o qədər çox enerji ötürər. Elektrik dövrəsində batareyanın rolu istilik enerjisini elektrik enerjisindən çəkməkdir. Xeyr, batareyanın içərisində turşu və müxtəlif maddələrdən turşular olur ki, o kimyəvi enerjini elektrik enerjisinə çevirir. Yəni bu ifadə yanlış ifadədir. Ya doğru cavabımız da. Yəni bizə sualımızın cavabı də elə B bəndidir. Yenə də C bəndinə baxaq. Bat Batareya ilə elektrik cihazı arasındakı naqillərdə boşluq olarsa, dövrdən cərəyan keçməz. Bu da doğru ifadədir. Dövrəni açıp bağlamaq üçün açardan istifadə olunur. Bu da doğru ifadədir. Bizə yanlış ifadə istədiyinə görə bircə B bəndi uyğun gəldi. Aşağıdakı dövrələrin hansında zəng səsi gələcək? 1-ci dövrəyə baxsaq, açar açıqdır. Batareykamızı yerindədir. Bir ucu müsbətdir, bir ucu mənfidir. Zəngimiz də yerindədir. Amma açar açıq olduğuna görə naqillərdə də heç bir problem yoxdur. Amma açar açıq olduğuna görə dedik ki, zəng səsi ötürülməyəcək. Yəni zəng o çalınmayacaq. 2-ci dövrəmizdə Həm açar açıqdır, həm də burada zəng deyil, e, lampa quraşdırılıb. Ona görə burada zəng səsi gəlməyəcək. 3-cü dövrəmizdə naqilimiz tamdır, batareyamız yerindədir, açarımız yerindədir. E, zəngi göstərən simvolumuz da burdadır. Yəni tam dövrədir və zəng səsi gələcək. 4-cü dövrəmizdə isə yenə lampa göstərilib, ona görə e, burdan zəng səsi gəlməyəcək. Ə lampalar eynilərsə, hansı dövrədəki lampa və ya lampaların parlaqlığı daha çox olur? Bu dövrlərin üçü də ardıcıl birləşmiş dövrlərdir. Lampalar ardıcıl birləşəndə, bildiyiniz kimi, lampaların parlaqlığı azalır. Bir lampada görülən parlaqlıq burada iki lampanın arasını bölüşdürülür. Burada 3-cü dövrdə 3 lampanın arasını bölüşdürülür. 4-cü dövrə desək, 4 lampanın arasını bölüşdürülür deyə parlaqlıq azalır. Daha çox olar deyirsən, 1-ci dövrdə daha çox olar. 7-ci sual. Oyuncak maşınının hərəkətini, işıqlarını və siqnal səsini ayrarlıqda idarə etmək mümkündür. Aşağıdakı dövrələrdən hansı bu maşına aid ola bilər? 1-ci dövrəmiz ardıcıl olduğuna görə biz açarı açmıb və ya da bağlamaqla üçünü də bir anda ə, səsini də, işığını da, lampa jə, motorunun hərəkətində eyni anda idarə etmiş oluruq. 2-ci dövrəmizdə parallel birləşdirilib. Maşını, matoru olan açar ayrıdır. Matoru bağlaya bilərik, aça bilərik. Lampaya gələn yenə dövrə naqil açar ayrıdır. Zəngə gələn açar ayrıdır. Biz bunları ayrı-ayrılıqda açıb bağlaya bilərik. Amma 3-cü şəkildə isə motorla lampa eyni bir dövrənin içindədir. Ona biz bu açarlardan birini açsaq, istərsə matorun, istərsə lampanın yandakı açarı açıq qoymuş olsaq, nə motor, nə də lampa yanmayacaq və ya hətta bunlar bağlıdırsa, zəng açıqdırsa, zəng ayrıca səsi gələ bilər və hətta söndürə bilərik. Yəni zəngi ayrıca idarə edə bilərik. Amma motorla lampa eyni dövrənin içində olduğuna görə bunlara ayrıca idarə etmək mümkün deyil. Yəni bizə aid olan doğru cavab ikinci idi. 8-ci sual: Elektrik dövrələri ilə əlaqədar hansı fikirlər doğrudur? Burdakı sualımızda, 8-ci sualımızda elektrik dövrələri ə ilə əlaqədar hansı fikirlər doğrudur? 1-ci sual lampaların ardıcıl və paralel birləşdirildiyi 2 dövrdə lampaların parlaqlığı eyni olar. Xeyr ardıcıl dövrədə parlaqlıq azalır. Evlərdəki avadanlıqlar şəbəkəyə ardıcıl qoşulur. Xeyr, əgər ardıcıl qoşulsaydı biz bir dəfə düyməni basmaqla bütün evdəki işıqlar yanardı və bütün evdəki işıqlar sönərdi. Əgər də işıqların birində problem olsaydı bütün işıqlarda naqil ötürməsindən problem yaranardı. Cebəndə lampaların parlaqlığı onların birləşdirildiyi batareyaların gərginliyindən də asılıdır. Bəli, hətta batareyaların sayı çoxaldıqca, batareyanın gərginliyi çoxaldıqca parlaqlıq arta bilər. Debende lampaları paralel birləşdirməyin əsas üstünlüyü onları ayrı-ayrılıqda yandırıb söndürməyin mümkün olmasıdır. Bu da doğru cavabdır. Paralel birləşdiriləndə biz ayrı-ayrılıqda onları söndürüb yandıra bilərik. Nəhayət sonuncu sual. Aşağıdakılardan hansında təhlükəsizlik qaydalarına əməl olunur? Əl keçirənə məruz qalmış şəxsi əlimizlə dərhal xilas etməliyik. Xeyr, orada təhlükəsizlik qaydaları verilmişdi. Plastik taxta və ya rezin əlcəklə darta bilərik. İzolasiya örtüyü olmayan naqillərə toxunmaq olmaz. Bəli, müttəfiq naqillərin üzərində izolasiya örtüyü olmalıdır. Nəm və yaş yerlərdə ekotip avadanlıqlardan istifadə etmək riskli deyil, əksinə risklidir, hətta ıı, düzgün deyil, icazə olmaz deyə məsləhət bilinir. Ekotip naqillərinin olduğu ağaca dırmaşmaq təhlükəli deyil, xeyr, əksinə bu da təhlükəlidir, çünki ağac canlıdır, içərisində E, ə nə, nəmişlik ola bilər və yaxud da ki e, su tökürük ağacı sulayırıq və yaxud da yağış yağarsa yaxşı ola bilər. Yaş ağac da elektrik cəyanın ötürülməsində rol oynayır. E, Xülasəmizə aid olan, yəni üməlləştirici tapşırıqlarımıza da baxdıq, e, bütün sualları təhlil etdik. E, i̇nşallah ki faydalı oldu. Hamınıza uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm.